Aslında ciddi heç nə baş vermir. Paşinyan həmşəki ampluasındadır. Paşinyan həmşəki kimi subliminasiyayla məşğuldur. Forma və məzmunu qarışdırmaqla məşğuldur. Süni mahiyyətlər uydurmaqla məşğuldur. Mən məsləhət görərdim ki, Ermənistan xalqına Paşinyan üçün diplomatiyanın elementar prinsiplərini öyrədə biləcək bir müəllim tutsunlar. Niyə? Əvvəla Azərbaycanı suçlamaq ki, Laçın yolu bağlıdır, bu sadəlövhlü və bir savadlıqdır. Azərbaycan Laçın yolunu bağlamayıb. Üç tərəfli bəyanata görə. Baxmayaraq ki, bir çox yerlərdə bunu sülh sazişi adlandırırlar, başqa yerlərdə ateşkəs müqaviləsi. Bu sadəcə üç tərəfli bəyanatdır. Tərəfləri sadəcə müəyyən addımlar atmağa vadar edən yox, çağıran bir sazişdir. Amma şərtlərin yerinə yetirilməsi məcburi sayılan bir sazişdir. Azərbaycan o sazişdə 4-cü və 9-cu maddələrə əsasən dəhlizlərin konfiqurasiyasının ölçülməsi, təsbitlənməsi və müəyyənləşdirilməsi ilə bağlı müəyyən öhdəlikləri üzərinə götürüb. Amma bu öhdəliklər arasında yolun açılması, bağlanması, hərəkətin təminatı ilə bağlı heç bir kəlmə də yoxdur. Azərbaycan sadəcə təhlükəsizliyin təminatına garantdır. Yəni, təhlükəsizliyin təminatı deyəndə erməni tərəfi və qərbdəki bəzi dövlətlər, o cümlədən də İran, Fransa və Rusiya Federasiyasının diplomatları əfsdar olsun ki, belə bir anlamı ehtiva edirlər ki, Azərbaycan mütləq oradan keçən ermənilər üçün ən azı müəyyən bir sferik zirehli bir kürə hazırlamalıdır ki, onlara Allah eləməsin bir daş deyir. Elə deyil. Təhlükəsizliyin təminatı dedikdə, bu hələ ötən əsrin əvvəllərində Lazanna'da, sonra Maastrichtdə, sonra isə Kapuya şəhərində bəyənlənmiş prinsiplər var. Bu da nədən ibarət? Təhlükəsizliyin təminatı dedikdə, vətəndaşın təhlükəsizliyin təminatı dedikdə. Şərtlərdən birində vətəndaşın ətrafa, cəmiyyətə, sosiuma təhdid yaranma təmayüllərinin qarşısının alınması var. Bu kazuistikadan Azərbaycan dilinə çevirdikdə o deməkdir ki, biz təhlükəsizliyi təmin ediriksə, oradan keçənlərin ətrafa təhdid mənbəyi olmadığını əmin olmalıyıq. Çünki təhlükə mənbəyinin təhlükəsizliyi təmin olunmur. Bu nə deməkdir? Bir az da inirəm, biz orada gedənləri nəzarət eləyirik, təftiş eləməliyik, yoxlamalıyıq. Çünki biz Azərbaycan ərazisindən keçən ərazinin 5 kilometrlik ərazi kimi ehtimə edilir, onun Azərbaycana təhlükə mənbəyi olmasına imkan verə bilmərik. Bu bir. İkincisi, Rusiyalı sülh məramlı kontingentinin fəaliyyəti yenə də yanlış təqdimatlar olur ki, onlar tərkçilahla məşğul olmalıdırlar, yükləri müşahidə eləmələr və s. Biz tərəfdən mi yanlış təqdim olunur? Hər iki tərəfdən. Xüsusilə media bu işdə xüsusilə aktivdir. Rusiya sülh məramlı kontingentinin mandatı yoxdur. Rusiya sülh məramlı kontingent yalnız tərəfləri məsafəli tutmaqda borçludur. Bu qədər. Bitti. Bir də humanitar fəaliyyət. Yəni, oradakı ermənilərə nəsə vermək, Azərbaycanlar olmadığını görə eləyə bilmirlər, eləməzlər də olsalar belə. Çünki biz Rusiyanın indiyə kimi fəaliyyətin nədən ibarət olduğunu yaxşı bilirik. Məsələ burasındadır ki, Rusiya sülh məramlar onu buraxmırlar. Spayka şirkətinin, David Kazaryanın şirkətinin ora 19 yük maşını gətirməsi Rusiyanın senarisi idisə, Rusiyanın hakimiyyəti homogen deyil, yekcins deyil. Rusiyada Kreml qüllələri arasında ciddi qarşı durma var. Bir tərəfdə Patruşevin dəstəsi var, bir tərəfdə Narışkinin dəstəsi var, digər tərəfdə başqası var və s. və s. və s. Belə olduğuna görə, o Kreml qüllələri arasında qarşı durma olduğuna görə, o yükün sərhəddə çatandı Laçın nəzarət buraxılış məntiqəsinə, bu Rusiya sülh məramlar üçün sürpriz oldu. Rusiya sülh məramlar... Rusiya bilmirdi bunu. Rusiya bilirdi. Sülh məramlı kontingentin komandanlığı bilmirdi. Əvvəlcədən nə Bakıya, nə komandanlığı, bəli, qarşı... Bula didişən tərəflər arasında ciddi qarşı durma var. Və Rusiya sülh məramla bu yükü qəbul etmədi. Biz yox, Rusiya sülh məramlar qəbul etmədi. Çünki biz tərəfindən danışılmadı da. Çünki bu yük... Biz nədənsə düşünürük ki, o yükləri qəbul etsəydik, ancaq bizə ziyan deyəcək. Yox, Rusiya da çox böyük ziyan deyəcək. Rusiya sülh məramlı kontingentinin mandat konfigurasiyası pozulacaqdır. Çox qəribə bir paradoks yarar. Ona görə qəbul etmədilər. Ondan sonra başladılar şokolad yığmağa, nə bilim nə yığmağa. Rusiya sülh məramları onları qəbul etməyəcək. Ondan sonra Paşinyan buyurdu ki, yükü sülh məramları verik, aparsınlar Xankəndinə. Rusiya sülh məramları bunu etməyəcək. Etmək niyyətində də deyil. Və Paşinyanın bugünkü açıqlaması isə diplomatik primitivizmin, illegal düşüncənin tam təzahürüdür. Yolun açılmasını biz təmin etmirik. Rusiya sülh məramlarının postu var. Düz Həkəri çayının üzərində bazası var, təminat bazası var. Rusiya sülh məramlar onu bağlamır təhlükəsizlik səbəbindən.
Vəssalam. Və bundan sonra Xankəndidə də yürüş etmək istəyirlər bu günləri. Avtobuslarla getmək. Yəni bu marazm, bu idiotizm o həddə çatıb ki, yəni bilirsiniz, Rusiyada bir tərəfdə Ermənistanda narrativləri və təsir imkanlarını artırmaq istəyən qüvvələr var. Ad çəkmək istəmirəm. Digər tərəfdən Ruben Vardanyanı bu öz yeriyə marionetkanı Xankəndiyə göndərən qüvvə var. Hər iki tərəf istəyir üstünlüyü ələ alsın. Rusiya isə buna imkan vermək istəmir. Çünki Xankəndidən avtobusla yürüş olarsa, təşəbbüs, yəni destruktivlik, eskalasiya təşəbbüsü keçəcək Xankəndidəki qüvvələrin əlində. Ruben Vardanyan öz-özlüyündə həyatı boyu Lukoil və digər şirkətlərin əleyhinə işləmiş adamdır. Siyasətçi olmaq istəyib uşaqlıq ilə, Troika dialog vaxtından. Moskvada yaşayan Fuad Abbasov gözəl bilir ki, bu adam nə inəmə. Sadəcə ruslar ona abnaliçka deyirlər, çirkli bunların yulmasından məşğul olur. Paşinyanın bugünkü bəyanatı. Mən biraz uzun danışdım, bir cümləyə bitirmək istəyirəm. Fuad bəyə söz verəcəm, buyurun. Hə, mütləq. Məndən nə qədər danışdınız, Fuad bəyə də qoyurdu. Çalışıram hər iki tərəfi. Paritet, Tritey məhkəməsi kimi çıxış edirəm. Məsələ burasındadır. Paşinyan bugünkü çıxışından məni bir qədər təəccübləndirdi. Bir qədər ağıllı danışdı, bir qədər. Çünki həyasızın da ağıllısı olmalıdır. Var, ağıllı cümləsi nə oldu? Sirkdə qəmgin kloun var. Kapuçin var, bir də şən kloun var. Bunlar həmişə rollarını bölüşürlər. Moskvada Tvetnoy Bulvar deyilən sirkdə Nikulinin tərəfdaşı həmişə şən kloun, qəmli kloun idi. Burada şən kloun rolunu Paşinyan oynuyordu həmişə. Qəmli kloununu Ararat Mirzayan. Bu dəfə qəmli kloun Paşinyan oldu. Və o aşkar şəkildə, açıq şəkildə dedi ki, sülh prosesini maniyə yaradan da mənəm. O vaxtilə Rus klassiklərinin birinin əsəri vardı, adı da belə idi. İki xazeyinin nökəri, Sluqa Doğu Qaspod deyirdilər. O da mənəm, bütün məsuliyyəti mən daşıyıram, amma hər şeyə rəğmən mən Paşinyan, ermənilər sizi aldadıram və sülh müqaviləsini mən imzalayacağım. Bu qədər bəsit.